Dostlar, sizlər üçün bir dənə də sovxoz ərazisində Dövran inşaatın düz yanında, asfalt yola çox yaxın yerdə yerləşən 3 otaq həyət evimiz çıxıb satışa. Qazı, işığı, suyu, dövlət suyu qaydasındadır. Həyətyan da belə sahəsidir. Həyətinə yəni rahatlıqla bir maşın yerləşdirmək mümkündür. Evin də belə xarici görünüşüdür. Ümumi 7 daş kürsüdən ibarətdir. Podvalını keçid etmək üçün yer ayrılıbdır. 3 otaqdan ibarətdir. Qiymətini də ilk öncədən qeyd edirəm, 50 min manata. Hələ reallıq da olsa endirim də olacaq inşallah. Belə girişdə geniş dəhliz hissəsidir. Evin sol tərəfində yerləşir. Belə qonaq otağı. Sağ tərəfində yerləşir mətbəx hissəsi. Bura evin bir yataq otağıdır, detski yataq otağı. Sanitar, sanuzel qovşağımızdır. Burada evin belə ikinci yataq otağıdır. Ümumi yaşayış sahəsi 80 kvadrat metrdir. 50 min manata dostlar, reallıq da olsa endirim olacaq inşallah.